Ağbulaq İstirahət Mərkəzi Muxtar Respublikanın bütün fəsillərdə yerli və xarici turistlərin üz tutduğu ideal turizm məkanlarındandır. Burada 2021-ci ildən fəaliyyət göstərən Ağbulaq Zəh Mərkəzi Muxtar Respublikada qış turizminin də inkişafına mühüm əlverişli şərait yaradıb. Hər il qış aylarında minlərlə insan buradakı turizm infrastrukturundan yararlanır. Hazırda mərkəzdəki kanat xəttində təhlükəsizliyin və fasiləsiz xidmətin təmin olunması məqsədilə ümumi texniki təmir bərpa işləri aparılır. Təmir bərpa işləri yerli və Türkiyədən dəvət olunan mütəxəssislər tərəfindən aparılır. Ağbulaq kayak mərkəzlərindəki rutin olması gereken yıllık bakımlarını yapmak için geldik, buradayız. Yıllık bakımlarında yapmamız gerekenler işte neler? Yapay elemanlar kontrolleri yapıyoruz. Sonra MRT dediğimiz halatın genelde MRT olarak röntgen, manyetik testini yapıyoruz. Makara gruplarının kontrollerini yapıyoruz. Makaraları yağlıyoruz. Tesisin sağlıklı bir şekilde çalışmasını arzu ediyoruz. İnşallah da bu şekilde olacak. Kanat xətti Şahbuzun əsrarəngiz təbiətini seyr etmək üçün unikal vasitədir və bura gələn hər bir ziyarətçi bu kanatdan istifadə edir. 980 metrlik kanat xəttinin başlanğıc və son dayanacaq yeri arasındakı hündürlük fərqi 267 metrdir. Kanat yolunda hər biri 4 yerlik olan 59 oturacaq vardır ki, bu da saatda 1000-dən artıq turistə xidmət etməyə imkan verir. Kanatın fasiləsiz və təhlükəsiz fəaliyyəti üçün ildə 4 dəfə texniki baxış, qulluq işləri görülür. Kanatın 3500 saatlik fəaliyyət müddəti başa çatdığından ümumi texniki baxış keçirilir və təmir bərpa işləri aparılır. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurası tərəfindən son 2 ayda mərkəzdə yenidən qurma, yaşıllaşdırma və əsaslı bərpa işləri aparılır. Xüsusi aparat vasitəsilə kanat xəttinin X-ray olunacaq. 2 gün davam edəcək proses əsasında kanat xətti tam təhlükəsizliyi təmin olunacaq. Xosrov İbrahimov, İlqar Məmmədov, NTV xəbər.